Vətəni süni şəkildə təmənna ilə sevmək qeyri-mümkün idi. İbad bu sevgiyə bütün varlığını verdi. Və kəşfiyyat qrupunun komandiri vəzifəsinə təyin olunarkən İbad birinci olmağın, hamıdan irəlidə getməyin məsuliyyətini yaxşı dərk edirdi. O bilirdi ki, ən çətin anlarda düzgün qərar verməli, birinci düşmənlə üz-üzə gəlməli, düşmənin gülləsini birinci qarşılamalı idi. İbad buna hazır idi. Onun üçün bir düstur var idi. Güllədən öləcəyini düşünən vətəni düşünməyə qadir deyil. Bunu rəhbər tutaraq o, öz adını şəhidlərin sırasına yazdı və döyüşə gedəndə də şəhid kimi getdi. Əfsanələşmiş insanlar haqqında danışmaq həmişə çətin olur. Çünki onların həyatını təsvir etmək üçün bir həyat belə kifayət etmir. Belə insanlar mütləq qurban verir. Belə insanları başa düşmək də çətin olur və İbad da istisna deyildi. İbadı əhatə edən ailəsi, dostları, döyüş yoldaşları onun üçün əziz idi. Amma hamı bilirdi ki, vətən məhfumu bu anlayışların hamısından üstündür. Çünki ata da, ana da, dost və döyüş yoldaşları da bu məhvuma daxil idilər. İbad bir neçə gün fasiləsiz kəşfiyyata getdi. Komandirlərin başqa yolu yox idi. İnandıqları, etibar etdikləri İbad idi. Bilirdilər ki, İbad əməliyyata gedirsə, mütləq uğur olacaq. Amma günlərin birində qardaşı Eyvaz onun qarşısını kəsir və İbadı növbəti əməliyyata getməkdən çəkindirməyə çalışır. Durdu onun qabağına, qardaşdır, durdu onun qabağına ağladı. İbad, getmə, bu səfər getmə, mən səndən böyüyəm, mən, bax, bu səfər getmə. Dəvcəyə keçən səfərdə getmişsən, erməni bilib orada razvedka olduğun, belə. İbad onu keçdi. Niyə sənə fikrincə? İbad üçün torpaq hər şeydən əzizdir. Hər bir şeydən. Komandanlıq tapşırıq verir. Strateji yüksəkliklərdən birində mövqe tutmuş ermənilər ətraf kəndləri güllə baran edir. Dinc insanları öldürür. Yüksəklik məhv edilməlidir. İbad tapşırıq alandan sonra heç vaxt sual vermirdi və ondan da heç kim soruşmurdu ki, verilən tapşırıqda sənə aydın olmayan məqamlar varmı? Komandirlər bilirdi ki, düşmənin arxasında necə hərəkət etməyi, hansı tərəfdən və hansı məqamda zərbə endirməyi İbad müəyyənləşdirir. İbad qərar verdi ki, bu dəfə açıq döyüş olacaq. Və bu qərarı kəşfiyyatçılarına açıqlayanda İbad əlavə etdi. Məcburiyyət yoxdur. Getmək istəməyənlər irəli çıxmasın. Görməyən insan elə başa düşərdi ki, cəmi bir nəfər irəli addım atdı. Əslində isə bütün kəşfiyyat tağımı bir addım İbada yaxınlaşdı. İbadla getməyə hamı can atırdı. Bilməndə övmüm ki, məsəl üçün, uşaqlar hamısı bilirdi ki, İbadla gedəndə heç bir xatasız, bağasız hamı sağ-salamat qayıdacaq. İbad gedməsə heç bir əsgər gedməyirdi. İbad gedməliydi, sonra arxacın əsgərlər. Biz onunla döyüşə gedənə sevinirdik. İbad tək adam olub, amma İbad minlərlə, on minlərlə işlər görüb bərazilərdir. Beləcə, gülə-gülə hamı komandanlığın verdiyi tapşırığı yerinə yetirmək üçün əməliyyata hazırlaşır, silahlarını qaydaya salırdı. İbad kənarda oturub döyüşçülərə baxır və bilirdi ki, kimsə geri qayıtmaya bilər. Amma İbad onu da görürdü ki, əskərlər sevinir, heç kim narahat deyil. Onlara bu tərbiyəni, ölümü yox, vətəni düşün tərbiyəsini İbad vermişdi və zəhmətinin bəhrəsini görəndə sevincinin həddi-hüdudu olmurdu. Əməliyyat başlayır. İbad irəlidə, əskərlər 10 metr arxada. Elə bir insandı ki, yəni hər bir şeyi qabaqcadan hiss edirdi. Yəni, bax, razvedkaya gedəndə qabaqda min olurdu, onları o hiss edirdi. 10 metr əskərlərdən o qabaqda gedirdi. Hamısını hiss edirdi. Yəni, elə vaxt olub ki, İbad erməninin postunu təkcə alıbdı. Təm təkcə, heç kim olmadan. Kəşfiyyat tağımının komandiri əvvəlcədən xəbərdarlıq edir ki, ermənilər səngərin ətrafına çoxlu sayda mina bastırıb. Dəstə irəliləyir. Plana əsasən kəşfiyyatçılar səngərə 3 istiqamətdən daxil olmalıdır. Səngərə 5 metr qalır. Ermənilərin hələ də xəbəri yoxdur ki, səngərin o biri tayında İbad hücum üçün əlverişli məqamı gözləyir.
İbad arxaya dönür və irəli qışqıraraq ayağa qalxanda gözlərinin qarşısında dəhşətli mənzərə baş verir. Döyüş yoldaşlarından biri, ən yaxın dostu ayağa qalxarkən əllərini ermənilərin bastırdığı minanın düz üstünə qoyur. Partlayışın dalğası döyüşçünü 5 metr kənara atır. Bunun ardınca daha bir partlayış, bir döyüşçü də həlak olur. Daha bir partlayış və bir neçə nəfər də yaralanır. Sıra dağılır, plan pozulur, sağ qalan 2-3 döyüşçü yaralananları xilas etməyə çalışır. Duyuq düşən ermənilər bütün silahları işə salır. Baş qaldırmaq mümkün deyil. Bütün bunlar bir anın içərisində baş verir. İbad qışqırır, yaralıları atın, hamı irəli. Amma səs-küydən heç kim onu eşitmir. Onu ermənilərin səngərindən cəmi 5 metr məsafə ayırır. Növbəti anda İbad bütün planı dəyişir. Qumbaraları çıxarıb səngərin müxtəlif yerlərinə atır. Birinci partlayış, İbad gözləyir. İkinci partlayış, İbad hələ də gözləyir. Üçüncü partlayışın ardınca İbad bir nərilti ilə irəli qışqıraraq səngərə atılır. Ermənilər heç nə anlaya bilmir. Üçü dərhal yerə sərilir. İbad səngər boyu irəliləyir və iki erməni ilə üz-üzə gəlir. Sonuncular avtomatın tətiyində olan barmaqlarını tərpədənə qədər birinin boğazını İbadın bıçağı üzür, digərinin başına isə iki güllə dəyir. İbadın bütün bədəni işləyir. Ani sükutda bir erməninin səsi gəlir. Kömək, kömək, türklər bizi qırdı. Lakin erməniləri artıq heç kim xilas edə bilməzdi. Döyüş başa çatanda həmin səngərdən 10 erməni meydi çıxarılır. Ermənilər başa düşə bilməyəcək ki, həmin səngərdə neçə nəfər hansı silahla hücuma keçib. İbadın sirri də elə bu idi. Düşmən həmişə sual və şübhələr içində olmalı idi. İbadın sirri o idi ki, o özündə bir ordunun gücünü daşıyırdı. Bu gücü hissedirdi və ermənilərin hətta ən güclü mövqeyi belə bu ordunun həmləsi qarşısında aciz idi. İbad və onun qəhrəmanlıqları haqqında eşidənlər onu sevməyə başlayırdı. O öz hərəkətləri ilə, öz döyüşü ilə insanlara, döyüşçülərə ruh verir, onları yalnız qələbə haqqında düşünməyə məcbur edirdi. Mən o vaxtı İbada olan məhəbbətim, istəyim, ona olan sevgim qardaş sevgisi deyil idi. Yəni, qardaş olduğuna görə biz sevmirdik onu. Yəni, İbad birinci döyüşçü olduğuna görə sevirdik. Onun vətəni fanatikcəsinə sevməsinə görə sevirdik. Onun ən çətin məsuliyyətli tapşıqları öz boynuna götürməsinə görə sevirdik. Yəni, biz o şəxsi mənfəət, mənafə güdmürdük. Yəni, biz ancaq torpaqların azad olunmasını, torpaqlarımızın müdafiə olunmasını düşünürük və bu istiqamətdə İbad əvəz olunmaz idi. İbad həm də ona görə əvəz edilməz idi ki, ən çətin anlarda düzgün qərar verməyi bacarırdı. Onun üçün kəmiyyət amili heç vaxt əhəmiyyət kəsb etmirdi. Düşmənin sayı rol oynamırdı. Düşmənin arxasında kəşfiyyat məlumatları topladıqdan sonra İbad və kəşfiyyatçıları geri qayıdırdı. Qəfil İbad hamıya sakit əmri verir. Ermənilərin qurduğu posta 7 nəfər silahlı milli ordunun mövqelərinə tərəf atəş açırdı. Post elə qurulmuşdu ki, oranı hücumla almaq üçün çoxlu sayda itkinin verilməsi qaçılmaz idi. İbad bunu bilir və döyüş yoldaşı elçini yanına çağırır. Dedi elçini, ikimiz götürəcəyik bunu. Post ikimiz alacaq. Mən dedim İbad, valla biz nətər güclü postu götürə bilməriksə gücümüz çatmır. Biz bilə-bilə ölməyə gedirik. Dedi ölək, şəhid olaq. Getmirsən, mən gedirəm, mən tək gedirəm. Çıxış yolu qalmırdı. Elçin getməli idi. 40 dəqiqədən sonra həmin post Azərbaycan döyüşçülərinin nəzarətində idi. İbad və Elçin həmin mövqeni atəş açmadan ermənilərdən təmizlədi. İbadın getdiyi yolda dayanan erməniləri iki cür aqibət gözləyə bilərdi. Ya İbad erməniləri məhv etməli idi, ya da ermənilər canını götürüb qaçmalı idi. Ermənilər bu gün də etiraf edir ki, Xocavənd istiqamətində baş verənləri sona dək anlaya bilmir. Gecə saatları idi. İbad Hüseynov və bir neçə kəşfiyyatçı Muğanlı kəndinin üstündə ermənilərin qurduğu postu dağıtmalı idi. Səngərə yaxınlaşanda İbad iki erməni silahlısını görür. Kəşfiyyatçı intuisiyası İbada deyir ki, hələ hücum vaxtı deyil. İbad tərpənmədən gözləyir. Yanında da bir döyüş yoldaşı. İbadın əlində yalnız qumbaratan var. 2 saatdan sonra səngərin arxasından digər ermənilərin səsi gəlir. İbad başa düşür ki, burada başqa ermənilər də var. Sürünərək səngərin arxa tərəfinə keçir. Lakin ermənilərin harda olduğunu tapa bilmir. Bir kolun arxasında gizlənir və gözləmə mövqeyi tutur. Qəfil
Sanki yerin altından bir saqqalı erməni çıxır və əlindəki avtomatdan Muğallı kəndi istiqamətində güllə qatarı buraxdıqdan sonra geri qayıdır. Erməni çıxdığı yerə yaxınlaşanda İbad qumbara atanı çiyninə qoyub hazır vəziyyətdə dayanır. Qapı açılır və bu zaman atəş açılır. Mərmi erməninin kürəyini düz ortadan yarıb içəri keçir. Erməninin gizləndiyi yer partlayanda havaya bir yox, bir neçə erməninin qalıqları qalxır. Bunu eşidən digər kəşfiyyatçılar dərhal səngərdəki iki erməni silahlısını zərərsizləşdirir. Üstündən yalnız 20 il keçəndən sonra Baqrat Mkrtıçyan adlı erməni açıqlama verəcək ki, həmin mövqedə o da olub və canını qaçmaqla qurtarıb.